Qardaş Türkiyəmiz Osmanlı İmperiyası, Səlcuqlu İmperiyası ilə bağlı çox önəmli filmlər çəkdilər. Qazaqıstan köçəriləri Tomrisi çəkdi. Özbəkistan Xarəzm şahları çəkdi. Amma bizim tariximizlə bağlı, yəni yüksək səviyyəli filmlərin, serialların həm gənc nəsillərimiz üçün, həm də dünyada Netflix sistemi vasitəsilə və s. tanıdılmasına ehtiyac var. Və bu vəsait 7 milyon kino, belə dediyimiz yüksək səviyyəli kinoların çəkilməsi üçün çox az vəsaitdir. Mən bunu bir daha vurğulamaq istəyirəm. Osman Sınav gəlmişdi, Qardaş Türkiyənin bir sıra çox önəmli filmlərinin rejissoru və Azərbaycan-Türkiyə ortaq tariximizlə bağlı layihə gətirmişdi. Yarısını Türkiyə tərəfi qarşılayır, amma yarısının büdcəsinə baxanda gördük ki, bu bizim kinomuzun ümumi büdcəsi qədər bir büdcədir. Yəni, keyfiyyətli filmlər, dünya səviyyəsində çıxarılan filmlər üçün büdcəyə daha çox ehtiyac var və bizim də həm gənclərimizin ideoloji şəkildə doğru böyüməsi, tariximizi doğru şəkildə təqdimatında bu çox önəmlidir. Ona görə mən